Hər vaxtınız xeyir. Günü Azərbaycanı kanalında işimizi davam etdiririk. Beləliklə, Astanada keçirilən Türk Dövlətləri Təşkilatının sammiti başa çatdı. Sammitin əhəmiyyəti nədir və nəticələri nədən ibarət olacaq? Azərbaycan İsraillə Türkiyəni barışdıra biləcəkmi? Biz bugün bu mövzularda danışacağıq. Mənim qonağım siyasi ekspert Nazim Cəfərsoydur. Nazim bəy, xoş gəlmisiniz. Mən sizə təşəkkür edirəm ki, bizə vaxt ayırdınız və proqramımızda iştirak etməyə razılıq verdiniz. Öncə mən elə başlamaq istəyirəm bu sammitdən. Biz bilirik ki, Azərbaycan prezidentinin bir çıxışı olub sammitdə və bu çıxışda bəzi mesajları görmək olur. Amma bu mesajlara keçməzdən öncə mən istəyərdim siz bu sammitin əhəmiyyətini qısa bir nəzərdən keçirdək. Əhəmiyyəti nə olacaq və nəticələrindən nə gözləyə bilərik biz? Əvvəla sammit bir neçə baxımdan simbolikdir. Birincisi, bu 10-cu sammitdir. Adətən insanlar üçün də, cəmiyyətlər üçün də, strukturlar üçün də, dövlətlər üçün də müəyyən il dönümləri çox önəmlidir. 5 illik, 10 illik, 50 illik, 100 illik. Bu mənada 10 illik olması, 10-cu zirvəsinin olması etibarilə bu Türk Dövlətləri Təşkilatı formatında Naxçıvan müqaviləsindən sonra əslində bu mənada önəmlidir, bu birinci baxımdan. Bunun önəmi o il dönümündən gələn bir şeydir. İkincisi, təşkilatın mottosu ya da şuarı Türk devri şuarı ilə elan edilməsi bu baxımından bu da önəmlidir. Çünki bu həm bugünkü geosiyasi konyekturada ciddi bir mənası var, həm də Türkiyənin Türkiyə yüzillik, Türkiyə əsri prosesinin davamı xarakterini daşıdığı baxımından önəmlidir. Üçüncüsü, bugünkü geosiyasi şərtlər bir tərəfdə Ukrayna müharibəsinin olduğu, digər tərəfdə Qazada müharibənin olduğu bir dövrdə baş verməsi, xüsusən Qazanın aktuallığını da nəzərə alsaq, Qazda zolağı da proseslərin aktualını nəzərə alsaq, o baxımdan önəmlidir ki, bu təşkilatın gündəliyinə də öz əksini tapıb. Yəni, və təbii ki, keçirildiyi yer məncə bu baxımdan önəmlidir. Çünki, bilirsiniz, Özbəkistanda keçirildi, Qazaxıstanda keçirildi. Qazaxıstan son dövrlər bu proseslərdə xüsusi rolu olan ölkədir. Belə demək mümkündürsə, Azərbaycan və Türkiyə ilə bərabər bu Türk Dövlətləri Təşkilatının, Türk coğrafiyasının inteqrasiyası sürəcində mühüm rolu oynayan ölkədir. Bu baxımdan önəmlidir. Yenə iştirakçılar baxımından baxdığımız zaman məsələyə bütün ölkələrin, hətta müşahidəçilərin belə çox ciddi bir səviyyədə, protokol səviyyəsində iştirakı da əhəmiyyətli. Çünki dövlətlərin bu cür proseslərdə iştirakı, hansı səviyyədə iştirakı da dövlət protokolunun. Bu da önəmlidir. Məsələn, Türkmənistan belə Qurbanqulu Muhammedov liderliyində ya da sistemin içərisində həqiqətən real gücünü bildiyimiz şəxs kimi onun liderliyində bir heyətlə iştirak eləmişdi. Təbii ki, Macaristan və digərləri də ölkələrini təmsil edən ən yuxarı rütbəli və sistem içərisində birbaşa icraçı strukturda olan şəxslər, əsas söz sahibi olan insanlar şəkilində. Eləcə də Azərbaycan da Türkiyədə bu proseslərdə ən yuxarı səviyyədə, devlət rəhbərləri səviyyəsində iştirak eləmişdilər. Əslində, bütün bunlar olması baxımından, gerçəkləşməsi baxımından önəmlidir. Bir də müəyyən qərarlar alındı. İndi o, yəqin ki, vaxtımız olacaq o istiqamətdə də mövzulara qeyd eləməyə, onların əhəmiyyəti üzərində də durmağa. Mən onda qərarlara keçməzdən əvvəl istərdim prezidentimizin çıxışındakı o məqamları vurğulayaq, çünki məndə onlar müəyyən bir mesaj olduğu təəssüratı oyatdı və mən istəyirəm həmin məqamlara toxunum. İlham Əliyev öz çıxışında vurğuladığı məqamlar nə idi? Şuşa şəhərinin 2023-cü il üçün ildə Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi bu kiçik məsələ deyil və bu prosesə Türk dövlətlərinin verdiyi dəstəyə minnətdarlığını bildirdi. Azərbaycan Türk dövlətlərinin iqtisadiyyatına 20 milyard ABŞ dollarından çox sərmayə qoyub. Yalnız bu Azərbaycan elə bunu qoyub və bunun əsas hissəsini Türkiyəyə qoyulduğunu bildirib. Birgə sərmayə fondlarının yaradılması prosesinin başlatdırıb. Azərbaycan-Özbəkistan investisiya fondu və Azərbaycan-Qırğızistan inkişaf fondu yaradılıb. Yəni, burada Azərbaycan rol oynayır, yəni figurirud
özünü göstərir. Proseslərdə öz təşəbbüsünü irəli sürür. 2022-ci illə müqayisədə 2023-cü ilin yanvar-sentyabr aylarında Azərbaycanın Türk dövlətləri ilə ticarət dövriyyəsi 40% artıb. Bu, kiçik rəqəm deyil. 40% artması. 40% yetərincə böyük. Yetərincə çox böyük bir rəqəmdir. Çox ciddi bir sıramadan bəhs eləmək olar. Bəli, və düşünürəm ki, bu faizin böyük hissəsi Azərbaycanın üzərindədir. Münasibətlərin də inkişafında mühüm sahə sayılan nəqliyyat və logistikada Azərbaycan mərkəzi Asiya ölkələri ilə Türkiyəni və Avropa bazarları arasında etibarlı tranzit ölkə kimi özünü təsdiqləyib. Əsas aparıcı tranzit ölkə kimi. Və Azərbaycan eyni zamanda Şərq-Qərb nəqliyyat dəhlizinin dayanıqlı fəaliyyətini öz dəyərli töhfəsini verir. Yəni, vurğulanan bu qədər məsələlərdə Azərbaycanın adının çəkilməsi, yəni bunla hadisələrin hamısının epitsentrində Azərbaycandır, Azərbaycanın ətrafında bütün bu hadisələr, yəni bu proseslər gedir və bu bir növ Azərbaycanın Türk dünyasını bir-birinə bağlayan əsas zəncir və eyni zamanda Türk dünyasını belə öz arxasınca apara biləcək lokomotiv kimi çıxış etməsi anlamına gəlirmi? Yəni, prezidentin çıxışında bu mesajı oxumaq mümkündürmü? Əslində, prezidentin çıxışında deyilən məqamların müəyyən bir tarixi arxa planı var, bir praktiki hissəsi var, coğrafiyadan doğan məqamlar var. Məsələn, bu işin tarixi arxa planına baxdığımız zaman, ümumiyyətlə, bu Türk dünyasının inteqrasiyası, Turan, bu istiqamətlərdə Azərbaycanlılar tarixi olaraq ciddi intellektual yer tutublar. Məsələn, Əlibəy Hüseynzadənin buradakı rolunu qeyd eləmək lazımdır. Türkçülük, turancılıq istiqamətindəki səyləri. Yenə şərqdə ilk Respublikanın müstəqil milli devlətin qurulması istiqamətində ki, səyləri ilə Məmməd Əmin Rəsulzadənin Azərbaycan Xalq Cümhuriyyətinin mirasını, zəngin mirasını burada qeyd etmək, xatırlatmaq yaxşı olar. Yenə həm başda Türk olmaq üzrə, məsələn, bu coğrafiyada Əhməd bəy Ağaoğlunun fəaliyyətlərini yenə bu istiqamətdə nəzərdə tutmaq olar. Ümumiyyətlə, bütün bunlardan demək lazımdır ki, tarixi olaraq Türk dünyası davası, Türk dünyası məsələsi, türklərin hüquqları məsələsi, Azərbaycan türklərin intellektual, zaman-zaman siyasətçi, zaman-zaman da fəaliyyət, birbaşa siyasi faktiki fəaliyyəti baxımından mühüm yerlərindən birini təşkil edib. Bu, birinci məqam tarixi perspektivdən. Əslində, cənab prezidentin açıqlamaları bu tarixi missiyaya uyğundur bu mənada. İkincisi, Azərbaycan xüsusilə bu Türk dünyasının inteqrasiyası sürəcində, mən biraz əvvəl də çıxışımın başında qeyd elədim ki, üç ölkənin aparıcı rolu getdikcə daha önə çıxmaya başlayıb. Bunlardan birincisi başlancıqda Türkiyə idi, daha sonra bu prosesə Azərbaycan çox aktiv şəkildə qoşuldu, zaman-zaman hətta daha aparıcı bir qüvvəyə çevrildi. Son dövrlər prosesə Qazaxıstan da daxil edilir, son bir neçə ildir. Ümumiyyətlə, burada diqqət edilən məqam Türkiyə, Azərbaycan və Qazaxıstan üçlüyünün müxtəlif istiqamətlərdə bir-birini dəstəkləyib, bir sinerji yaradaraq bu prosesi irəliyə götürməsidir ki, bunun da nəticəsi olaraq həm Özbəkistanın təşkilata aktiv üzvlüyü, ondan sonra Türkmənistanın proseslərə daxil edilməsi, yenə bu ölkələr arasında ikili problemlərin həll edilməsi istiqamətindəki səylər Azərbaycanla Türkmənistan arasında problemlər vardı. Türkiyənin Özbəkistan arasında tarix son dövrlər müstəqillikdən sonra müəyyən problemlər yaranmışdı. Eyni zamanda Qazaxıstanla Qırğızıstan arasında, Özbəkistanla Qazaxıstan arasında müxtəlif sərhədlərlə bağlı məsələlər vardı. Əslində, bu bir mühit yaratdı. Digər tərəfdən mövcud siyasi, geosiyasi konjunktur baxımından da bir başqa məqam var. Azərbaycanın Qarabağdakı zəfəri və bu zəfər prosesinə Türkiyənin verdiyi dəstək özü ortada bir faktiki nəticə yaratdı. Azərbaycan post-sovet coğrafiyasında ilk dəfə olaraq, ümumiyyətlə, baxırıq, Türkiyənin dəstəyinə, Türkiyə-Azərbaycan əməkdaşlığı, Qarabağın azad edilməsi və Azərbaycanın tam suverenliyinin təmin olması istiqamətində çox böyük, möhtəşəm bir iş gördü, tarixi bir iş gördü. Dolayısıyla bu da Türk Dövlətləri Təşkilatının, Türk dünyasının inteqrasiyası sürəsinin prosesində mühüm rol oynadı. Həm faktiki bir nəticə olduğu üçün, həm də bunun Rusiyanın təsir dairəsi sayılan ənənəvi coğrafiyada baş verməsi baxımından çox mühüm bir
karakteri daşıyırdı ki, o coğrafya. Çünkü burada addımlar atanda iki şeye bakır, o devletler bu mesele. Bunun mənə faktiki faydası nə olacaq? İki, bu məsələyə Moskvadan necə baxacaqlar? Bu Qarabağ məsələsinin nəticəsi bu iki faktorla bağlı müxtəlif paytaxtlarda, Türk devletli paytaxtlarındakı baxış formasını da dəyişdirən bir şey oldu. Diqqət edirsiniz, Türk devletleri şurasının ya da konseyinin, kənəşinin, Türk kənəşinin Türk devletleri təşkilat kimi daha sıx bir inteqrasiya qurumuna çevrilməsi də Qarabağ qələbəsindən sonra keçiriləşən bir şeydir, bir məqamıdır. Bir diğer son məqam Azərbaycanın bu da aparıcı rolunu oynamasındakı məqam. Təbii ki, bu Qarabağ məsələsi unutmadan, son məqama keçmədən onu da qeyd edim ki, Qarabağ məsələsindənin həll olması, Azərbaycan üçün uğurlu nəticələnməsi Azərbaycanın üzərindən, belə deyək ki, ağır bir yükün atmasına, əlindəki qandalların əhəmiyyətli bir hissəsindən, ya da ayağındakı qandalların əhəmiyyətli bir hissəsindən tamamen xilas olmasını, nəticəsini doğurdu ki, bu da bizim Türk dünyası məsələsinə, Türk dünyası inteqrasiyası məsələsindəki o tarixi missiyaya sahib çıxma, hətta onu çox daha irəliyə götürməklə bağlı çox əhəmiyyətli bir manevr aranı yarattı, sahəsi yarattı bizim üçün. Son məqamda, bu çərçivədə son məqamda, həm Qarabağ qələbəsi ilə əlaqəlidir, həm tarixi boyutunun əlaqəlidir. Bu orta koridor dediyimiz məqamın artıq dünyanın geosiyasi, geoiqtisadi reallıqlarında bu orta koridorun qlobal və regional mənada aktuallıq kazanması, Qarabağ zəfəri ilə Zəngəzur koridoru məsələsi ilə bu məsələnin reallaşma ehtimalının çox yüksəlməsi. Təbii ki, bu proseslərin içərisində Türk dünyasının inteqrasiyası, burada Azərbaycanın rolu, ümumiyyətlə, digər Türk dövlətlərinin rolu xüsusi bir əhəmiyyət kəsb elədi və Azərbaycan da burada böyük bir tarixi missiya fürsət gördü və bu fürsəti uğurlu bir şəkildə həyata keçirəcək bir fəallıq göstərir. Bütün bunları bir arada düşündüyümüz zaman əslində Azərbaycanın bu prosesdəki aparıcı rolu təsadüfi deyil. Bəlkə buna bir son maddə olaraq bunu əlavə, icazənizlə əlavə etmək istəyirəm. Bir də Ukrayna böhranı, orta koridorun, ümumiyyətlə, Türk coğrafiyasının gücünü də artırdı. Türkiyənin, Rusiya qarşısında bu coğrafiyanın manevr imkanlarını artırdı və qlobal siyasətdə Türk coğrafiyasına, Azərbaycana, Türkiyəyə, ümumiyyətlə, bu coğrafiyanın ağırlığını artırdı. Üstəlik, son dövrlər buna Qəzza hadisələri də eləyib və bir tərəfdə şimalda bu coğrafiyada, Avrasiya coğrafiyasında və ümumiyyətlə, Afro-Avrasiya coğrafiyasında şimalda bir müharibə, bir Ukrayna müharibəsi gedərkən, aşağıda da, ən canubda da bir Qəzza hadisəsi baş verirkən və bu işin içərisində İranın da adı hallanırkən, burada Azərbaycan, Türkiyə və bugünkü Xəzər sahilindəki və ya Xəzər ətrafının özəsindəki Türk coğrafiyaları bir sabitlik adası, bir əməkdaşlıq coğrafiyası olaraq önə çıxmaya başladılar. Bir nevi tarixi ipək yolunun yeni şərtlərdə canlanması hadisəsi baş verdi. Siz biraz əvvəl bir məqamı qeyd elədi cənab prezidentin çıxışında ki, 40% Azərbaycanın Türk coğrafiyasından iqtisadi şeyi son bir ildə artıb. Bu artmanın bir səbəbi də Ukrayna böhranı səbəbi ilə Rusiya ilə əməkdaşlıq edən müxtəlif lojistik əməkdaşlığı, enerji əməkdaşlığı, müəyyən ticarət əməkdaşlığı eləyən və Rusiya üzərindən Qərbə, Avropaya çıxış imkanları olan Qazaxıstanın, yeri gələndə Özbəkistanın, Türkmənistanın, onların Rusiyanın Avropa tərəfindən ya da dünya tərəfindən, Qərb tərəfindən uğradığı sanksiyalardan qaçmaq və ya ondan çəkinmək üçün Azərbaycan yolunu daha aktiv istifadə eləməsi ilə bağlıdır. Bu, həm Bakı-Ceyhanla bağlıdır, həm başqa məsələlərlə bağlıdır. Dolayısıyla bunun bir də bu hissəsi də var. Azərbaycan da bundan maraqlı təbii ki. Nazim bəy, baxın, Azərbaycanın son vaxtlar baxırıq ki, digər hər bir Türk dövləti ilə, ölkəsi ilə ayrılıqda bir hərbi əməkdaşlıq görüşləri keçirilir. Hərbi əməkdaşlıq etmək müstəvisində görüşləri keçirilir. Bu yaxınlarda hətta Tacikistanla da birgə hərbi əməkdaşlıq birinin razılığına gəlindi.
Ve bu sammitte prezidentin çıxışında bir məqama da toxunuldu ki, Türk dövlətlərinin təhlükəsizliyi. Yəni siz bayaq qaynar nöqtələri sadaladınız, ama ona qarşılıq qoyaraq olaraq böyük ipək yolundakı o sabitliyi, orada burada üzə çıxan necə deyərlər, inkişafı, stabil olması, sabitliyi. Ama biz bilirik ki, coğrafi məkan özü də bəzən hansısa qaynar xətlərə qaynar hadisələrin baş verməsinə də bir səbəb ola bilir. Yəni bütün enerji resurslarının əgər baxsaq xəritədə məhz bu coğrafiyada yerləşməsi, bu Türk dünyasında yerləşməsi, əsas logistik xəttin də Türk dünyasından keçməsi təbii ki güclərin, böyük qlobal güclərin mütləq şəkildə maraqlarının toqquşduğu və burada maraq sahibi olmasına bir vəsilə olur. Eyni zamanda. Baxın, bu mənada Azərbaycan da başda olmaqla İlham Əliyevin bu çağırışı nə qədər özünü reallaşdırması, həqiqətə çevirməsi, siz necə bunu görürsünüz? Yaxın zaman üçün Türk dünyası özünün o təhlükəsizliyini tam şəkildə təmin etməyə qadirdimi? Baxın, imkanları var mı? Cənab Prezidentin açıqlamalarında, təhlükəsizliyi ilə ümumiyyətlə bağlı açıqlamalarında 3 məqam önə çıxır. Bir, təhlükəsizliyi, iki, müdafiə qabiliyyəti, üçüncüsü, müdafiə sənayesi məsələsi. Bu 3 məqam da Cənab Prezidentin çıxışında bu 3 məqamın inkişaf etdirilməsi, artan təhlükəsizlik riskləri baxımından güclü olma və bu güclü olmanın da 3 istiqamətdə özünü göstərməsi gərəkdiyindən bəhs edilir. Azərbaycan ümumiyyətlə təhlükəsizlik məsələsindən son 30 ildə yetərincə həm tarixi olaraq, həm də son 30 ildə yetərincə əziyyət çəkmiş bir ölkədir. İşğala uğrayıb və bu işğalı BMT, beynəlxalq hüquq, müxtəlif beynəlxalq təşkilatlara və uzun müddətli müzakirələrə baxmayaraq haqqı ədaləti təmin edə bilməyib, öz ərazisini işğaldan xilas edə bilməyib. Ən son Azərbaycan milli təhlükəsizlik siyasəti, öz ordusunun gücü ilə, Türkiyənin bu istiqamətdəki strateji dəstəyi ilə öz məsələsini hərbi yolla beynəlxalq hüququn formada həll edibdir. Dolayısıyla təhlükəsizlik məsələsinin bizim üçün yetərincə həssasdır və sizin də çox doğru qeyd elədiyiniz kimi orta koridor məsələsinin aktuallaşması, yan tərəfimizdə ciddi yanğınların çıxması və potensial yanğın ocaqlarının da mövcudluğu İranın içərisində hər an hər şey ola bilər. İranda hər an bir qarşılıq çıxa bilər. İranda hər an digər tərəfdən İran özü də kənara, regionlara, öz qonşularına təhlükəsizlik riskləri yaradan, onlar, orada ocaqlar yaradan, o ocaqların üzərinə benzin tökən bir ölkə xarici siyasət kursuna sahib olduğu üçün. Dolayısıyla bu baxımdan İran, yenə məsələyə baxanda Əfqanistanın özünün son 50 illik qlobal siyasətdə ancaq təhlükəsizlik riskləri yaradan bir ölkə olması, ətrafda yenə bir dənə Kəşmir var. Yenə bu prosesin içərisindədir bizə dolayı təsir olan Fərqanə, Özbəkistanda Fərqanə prosesləri var. Yenə Rusiyadan zaman-zaman yüksələn imperialist iddialar var Şimali Qazaxıstanla bağlı. Bütün bunları bir yerdə düşündüyümüz zaman İranın özünün Azərbaycana yönəlik təhdidləri, Tehrandakı Azərbaycan səfirinə yönəlik terrorist hücum, bütün bunlar ki, analoğu çox az görülən, beynəlxalqın çox kobud pozulması mənasına gələn hadisələr. Eyni zamanda Türkiyənin özünün ətrafındakı çəmbər, Suriya hadisəsi, Yunanistan sərhədindəki məsələlər, Libyadakı məsələlər, bütün bunlar əslində Türk coğrafiyasının ətrafında ki, yanğınlar və hər an yanmağa hazır olan belə deyək, ocaqlardır. Bütün bunlara təbii ki, bu cür coğrafiyada bir sabitlik adası, bir sabitlik koridoru, orta koridorun sabitlik koridoru olmasından məmnunluq duymayan və ya bu ocaqları üzərinə benzin töküb, yandırmağa çalışıb, bölgəyə yanğına çevirmək istəyən Türk dünyasının birləşməsi həqiqətən də bu yeni bir güc mərkəzinin yaranması nəticə etibarilə gələ bilər. Mən daha çox bilirsiniz nəyi soruşmaq istəyirdim. Deyək ki, bu günlərim əgər Özbəkistan hər hansı bir müdaxiləyə məruz qaldığı halda digər Türk dövlətləri Özbəkistanın təhlükəsizliyi baxımından
qahmar çıxa bilərmi? Başa, birləşik, əslində, ola gedir. Fikrimi o istiqamətdə inkişaf elətdirirdim ki, bəli. Əslində, ətrafda bugün təhlükəsizlik qlobal, regional boyutları müxtəlif istiqamətdə, hərbi, siyasi, iqtisadi, mədəni istiqamətlər olan çox boyutlu bir meydan oxumalar, çağırışlarla müşayiət olunur və bu müşayiətlərdə təhlükəsizliyin güc birliyinə, sıxı əməkdaşlığına qarşı qoyulması, əngəllənməsi, istər terror hadisələr olsun, istər Ukrayna hadisəsində olduğu kimi xaricdən bir gücün müdaxiləsi olsun, istərsə hansısa bir təşkilatın Qazzada olduğu kimi terror təşkilatının hücum təşkil eləməsi olsun, istərsə başqa istiqamətlərdə proseslər olsun, bu proseslərin əngəllənməsi üçün əməkdaşlıq formatları çox önəmlidir. Bu, ümumiyyətlə də dünyada da bu əməkdaşlıq formatlarının müxtəlif modelləri, regional, qlobal, hərbi bloklar, hərbi siyasi bloklar, müəyyən təhlükəsizlik formatları keçərlidir və Türk Dövlətləri Təşkilatının da bu cür bir format çərçivəsində ya da Türk Dövlətlərinin bu cür formatlarda bir araya gəlməsi çox yetərincə normaldır və bu proseslər də əslində üç istiqamətdə gedir. Birincisi, İkili münasibətlər. Bunlar üçün ən uyğun, bəlkə önümüzdəki dövrdə ən inkişaf etmiş model Türkiyə ilə Azərbaycanın hərbi təhlükəsizlik istiqamətində son dövrlər müdafiə sənayesi, təhlükəsizlik və müdafiə istiqamətindəki getdikcə dərinləşən münasibətlərdir. Faktikan, Türkiyə ilə Azərbaycan bu dəqiqə hərbi münasibətlər kontekstini o qədər inkişaf elətdirib ki, biz belə deyilir, Azərbaycanın 5 ordusu var. Türkiyənin də 5 ordusu var. Nə deməkdir bu? Azərbaycan Türk ordusunun öz struktura hissəsində 1-ci ordu var, 2-ci ordu var, 3-cü ordu var, bir də Ege ordusu var. 4 ordusu. Azərbaycan bütün qüvvətləri də sayıları indi 100 min üzərində olduğu hesab edilir. Bu da 5-ci ordu. Yəni Türkiyənin 5 ordusu var, Azərbaycanın da 5 ordusu var. Bu güclərin birləşməsi. İki ölkənin müdafiə sənayesini dərinləşdirməsi, iki ölkənin ortaq hava müdafiə sistemini qurması, qarşılıqlı texnologiyalarını birləşdirməsi bu istiqamətdə çox gözəl bir nümunədir. Digər tərəfdən, bu ölkələrin Azərbaycanın Qazaxıstanla, siz doğru qeyd edəcəksiniz, bəyə, Qırğızıstanla, hətta Tacikistanla, Türkmənistanla hərbi əməkdaşlıq müqavilələri var. Bir də üçüncü format da, yəni bəlkə bu birinci formatdır. Burada Türkiyə-Azərbaycan münasibətləri çox ayrı bir istiqamətdədir. Bir də bilirsiniz, üçlü formatlar var. Məsələn, biri budur, Azərbaycan, Türkiyə, Qazaxıstan və ya Türkiyə, Azərbaycan, Türkmənistan. Bu üçlü formatlarda da müəyyən əməkdaşlıqlar var. Bir də TAQ dediyimiz Türkiyə, Azərbaycan, Monqolistan və Qazaxıstanın olduğu belə təcili müdaxilə gücü xarakterizə edilə biləcək qruplaşmalar da var bu şəkildə. İndi Türk Dövlətləri Təşkilatı ilə buna yeni bir istiqamət gətirilməyə çalışırıq. Məsələn, KTMT kimi. Bəli, hələlik bu istiqamətdə mən direkt birbaşa KTMT-yə həm bugündən sabaha ola biləcəyini, nə biraz ehtiyatla yanaşıram bu proseslərə. Yox, yəni ki, o formadakı bəli, o nizamnaməsində yazılı bir dövlətə, üçüncü dövlətin müdaxilə olsa... Yəni, düşünürəm ki, gedişat ora doğru gedir. Gedişat ora doğru gedir və bunun da əslində ilkin addımlar atılıb. İki ölkə, hər bütün ölkələrin təhlükəsizlik xidməti orqanlarının mütəmadi görüşləri keçirilir. Bəli. Hər iki ölkənin ölkələrin dövlət rəhbərləri bir-birinlə təhlükəsizlik məsələlərini müzakirə edirlər. Müxtəlif istiqamətlərdə müdafiə əməkdaşlıqları başlayır və bunların getdikcə müdafiə nazirlərinin toplantıları, bunların müxtəlif müdafiə zirvələrinin keçirilməsi formatında inkişaf etdiriləcəyini önümüzdəki və hətta bunların biraz da sürətli bir proses olaraq qarşımıza çıxa biləcəyini istisna eləmirəm. Ola bilsin ki, hətta bunun ilkin addımları kimi orta koridorda lojistik sahələrin təhlükəsizliyin saxlanması üçün ortaq güc formalaşdırması filan kimi məsələlərlə də başlaya bilər bu istiqamət. Nazim bəy, daha bir məqam da vurğulandı, belə bir cümlə işlətdi Azərbaycan prezidenti ki, biz böyük türk dünyasının bir hissəsiyik. Biz təbii ki, bugün sammitdə iştirak edən ölkələr nəzərdə tutulurdu, amma bu ölkələr həm də türk dünyasının bir hissəsidir. Yəni, türk dünyasının hələ bir hissəsi də var ki, o sammitdə iştirak edə bilmir, hansı subyektiv, obyektiv səbəblərdən. Bunlar təbii ki, deyək ki, artıq türk subyektləridir,
Türk dilli, Türk dilli, Türk xalqları yaşayan Türk xalqlarının sahibi olduğu subyektlerdir. Ama deyək ki, hələ azad bir ölkələr deyil, müstəqil ölkələr deyil. Məsələn, Rusiyanın tərkibində Başqırdıstan var, Tataristan var, Kırım Tatarları var, deyək ki, Çində Uyğur Türkləri var və yaxud da ki, Kipr Türkləri var, Şimali Kipr Cumhuriyyəti var və digər hələ ölkələrdə də deyək, Türklərin yaşadığı, məskunlaşdığı nöqtələr var ki, bunlara da bir mesajdır mı ki, yəni bu Türk dünyası, bəlkə də yer kürəsinin 50-50-yə nisbətində götürsək bir yarısıdır. Bilirsiniz, bu cür formatlarda bir də rəsmi liderlərin, bilirsiniz, sizin biraz əvvəl dediyiniz mənzərəni bu qədər açıqlıqla qeyd eləmələri və ya bu istiqamətdə doğrudan addım atmaları bugünkü şərtlərdə çox şey deyil, yəni çox diplomatik baxımdan çox doğru deyil. Amma sizi qeyd edelim ki, bu Türk dünyası, coğrafiyası ilə bağlı məsələlər Cənab Prezidentin elə daha əvvəlki Türk Dövlətləri Zirvəsinin birində verdiyi bir açıqlama var, təxminən il yarım, iki il bundan qabaq. İranda Güney Azərbaycan Türkləri, İrandakı Azərbaycanlılar xarakterizə etmişdi və o məqamı ki, bəli, orada Türklər var, zaman-zaman Cənab Prezidentin açıqlamalarında 50 milyonlu Azərbaycan Türkündən, Azərbaycanlıdan bəhs eləyir, Azərbaycanlıdan. Təbii bu 50 milyon deyəndə, Azərbaycan 11 milyondur. Bəs geri qalanı, geri qalanın içərisində təbii nəzərdə tutulur ki, mesaj nədir? Mən açıqcası önümüzdəki dönəmdə Türk Dövlətləri Təşkilatının qlobal siyasətdəki rolunun artacağını düşünürəm. Getdikcə artacağını düşünürəm. Qlobal şərtlərdə istərsə Çinin maraqları, istərsə Rusiyanın maraqları çox qəribə şəkildə, istərsə də Amerikanın maraqları bu Türk Dövlətləri Təşkilatının inteqrasiyası ilə bağlı, hətta hərbi, hətta Hindistanın belə maraqları çox maraqlı bir şəkildə bu coğrafiyaya yönəlik inteqrasiya prosesinin tarixi o şuurun canlanması, o coğrafiyanın başda iqtisadi və siyasi olaraq inteqrasiyası prosesini aktuallaşdıran, buna yeni ciddi impuls qazandıran məsələlərdir. Dolayısıyla bunun artacağını düşünürəm. Düşünürəm ki, mən Türk Dövlətləri Təşkilatının bu artan önəminə paralel olaraq bugün özünü Türk coğrafiyasından kənarda görmək istəyən, amma əslində Türk coğrafiyasının həm tarixi olaraq, həm demografik olaraq ciddi bir parçasını təşkil edən ölkələri də bu proseslərdə bir şəkildə iştirak eləməyə məcbur edəcək. Məsələn, bunlardan biri İrandır. İran bugünlərdə Türk varlığını belə inkar eləyir, amma önümüzdəki dönəmdə İranın Türk Dövlətləri Təşkilatına müşahidəçi statusu ilə girmək üçün uğraşacağını görsək, heç şaşırmayaq. Çünki konyektura, böyük külək, böyük Türk devri dediyimiz prosesin müxtəlif dinamikləri ortaya gəlir. İran özü də getdikcə sistemi, cəmiyyətini bir arada tutmağa bəs etməyən, hətta davamlı kriz istehsal eləyən bir ölkə olduğu üçün bu proseslərdə rol alması, yəni bunu bu şəkildə ifadə eləməsi. Hal-hazırda bunun ilkin addımları atılır. Məsələn, İranın və Pakistanın aktiv olduğu ECO, İqtisadi Əməkdaşlıq Təşkilatı bu Astana zirvəsində müşahidəçi statusu aldı. Yəni bu burada İranın gerisi yavaş-yavaş kənarından, köşəsindən prosesə qoşulmağa çalışır. Çünki özü birbaşa gedə bilmir, hələ ki Türk dövlətlə o ECO ki qurucu üzvlərindən biri idi Pakistandan və Türkiyə ilə bərabər İran oradan bu proseslərdə müşahidəçi statusuna girmək. Eyni şəkildə və önümüzdəki dönəmdə biz İranın özünün də burada müşahidəçi statusu ilə yer almaq istədiyini, istəyəcəyinin çağırışlarını da eşidəcək önümüzdəki dönəmdə. Bu həm də İran daxilində Azərbaycan türklərinin o fədakarca mübarizəsinin nəticəsi olacaq. Nəticəsi olacaq və İran 100 ildə unutturmağa çalışdığı Molla rejiminin və Pəhləvi sülaləsinin unutturmağa çalışdığı türk mirasının, İranın türk mirasının və Azərbaycan türklərinin oradakı o yenən haqlarının bir şəkildə təzahürü lərindən biri kimi bu məsələ qarşımıza çıxacaq. Bir başqa məqam, yəni elə Türk Dövlətləri Təşkilatı da bu İran daxilindəki bu türk məsələsini getdikdə daha aktual şəkildə vurgulayacaq. Bugün Qəzza Solağı məsələsini müzakirə edirlər, ondan danışırlar, amma önümüzdəki dönəmdə bu və ya KKDC ilə bağlı, Şimali Kipr Türk Respublikası ilə bağlı məsajlar gündəmə gəlir, onun müşahidəçilik məsələsi gündəmə gəlir. Yəni tarixi miras kimi Macaristan prosesə daxil edilir Hunların davamı kimi və bunun önümüzdəki dönəmdə İran, Macarlar daha tarixidir, amma İran daha uzun müddətli Türk coğrafiyasıdır. Son 1000 ildir İran coğrafiyasını
idare edənlər türklərdir. Bugün İran adlanan coğrafyanı. Ki o coğrafya İran sözü özü coğrafya. Türk sözüdür. Bəli. Türk coğrafiyası məsələsidir məsələnin. Eyni zamanda düşünürəm ki önümüzdəki dönemdə biz Rusiyanın da bu proseslərdə aktiv rol almaq, yəni müşahidəçi ən azından rol almaq istəyini eşidəcəyik, görəcəyik. Əslində çünki çoxlu türk subyektləri var. Bəli, Rusiyanın içərisində mən səhv eləmirəmsə hətta əvvəllər məsələn burada Rusiyanın bu proseslərə münasibətində də bir ciddi bir transformasiya, bir dəyişim söz gündəmə gəlibdir. Məsələn, mən yaxşı xatırlayıram Türk dövlətlərinin inteqrasiyasına, turancılıq proseslərinə Rusiyadakı dairələr, rəsmi dairələr xüsusilə çox şiddətlə, çox ajiotaj şəkildə, çox negativ qarşılayırdılar. Amma məsələn, və bu negativ qarşılayanlardan biri də uzun illərdir Rusiya Xarici İşlər Naziri olan Sergey Lavrovdur. Amma Sergey Lavrov keçdiyimiz dövrlərdə bunun videosu da var sosial mediada. Dumada bir çıxışında ona siz Türk dövlətlərinin inteqrasiyası prosesi böyük bir təhdiddir. Bir Duma, daşı bir deputat ya da millətvəkili sual verərkən o suala belə cavab vermişdi ki, biz orada bir mədəni və ya bir iqtisadi inteqrasiya görürük, bunu bir təhdid hesab eləmirik. Baxın, hardan hara gəlinib? Məsələ, önümüzdəki dönəmdə yəqin ki, bu hətta bir neçə yerdə müxtəlif Türkiyə, Rusiya rəsmilərinin Türk dövlətləri təşkilatına müşahidəçi statusu, o vaxt təşkilat deyildi, Türk kənəşi idi, ona müşahidəçi statusla üzv olma istəklərini, arzularını dilə gətirdiklərini də mən rastlamışdım rəsmi açıqlamaların fonunda. Dolayısıyla bu proses də qarşımızda. Sizin biraz əvvəl qeydiniz o Türk subyektləri, onların demografik gücü, iqtisadi gücü, ictimai gücü, siyasətdəki gedərək artan təsirləri Rusiya dövlətinin Türk coğrafiyasına baxışında da fərqli tonlar getirəcək. Hətta artıq bu fərqli tonların müəyyən məqamlarını biz Azərbaycanla münasibətlərdə, Qarabağdakı məsələyə münasibətində, Cənubi Qafqazda erməni-pərəst siyasətini dəyişdirmə prosesində, Türkiyə ilə dərinləşən münasibətlər kontekstində görürük biz Kreml səviyyəsində. Düşünürəm ki, bu önümüzdəki dönəmdə Türk Dövlətləri Təşkilatının özünə münasibətdə də özünü göstərəcək. Nazim bəy, bayaq girişdə də siz qeyd etdiniz, bu sammitin qərarları ilə bağlı dediniz, vaxt qalsa da ona toxunaq. Mən düşünürəm ki, elə bizim vaxtımız var bu sualda nəzərdən keçirtmək. Yəni, tam hansı qərarlara gəldilər, hansı sazişlər orada imzalandı, bu hələ ki, rəsmi açıqlanmayıbdır. Çünki sammit elə bugün başa çatıbdır. Amma bir təxmini, hansısa bir mülahizələriniz var mı ki, nə gözləmək olar, hansı qərarlar qəbul edilmiş olar orada? Əslində, gələn informasiyalardan belə anlaşılır ki, bir, verilən mesajlardan belə anlaşılır ki, bir neçə mesaj xüsusilə önə çıxır. Məsələn, Türkiyə Prezidentinin, Cənab Tayyip Erdoğanın açıqlamalarında iki məqam xüsusilə önə çıxır. Bunlardan birincisi Zəngəzir koridorunun açılmasının önəmini xüsusilə vurgulanması və bunun Türk Dövlətlər Təşkilatının gündəmində, davamlı gündəmində olması. Bu mesaj önəmli bir mesajdır. Düşünürəm ki, bu istiqamətdə səylər, cəhdlər artacaq. İkinci məqam aktual məsələ olması etibarilə Qazze'da baş verən hadisələrə Türk Dövlətləri Təşkilatının münasibətinin görməsi bu istiqamətdə Astana bildirisində, bəyannaməsində bu məqam vurgulanıb. Bununla bağlı, artıq orada onunla bağlı informasiyalar önümüzə düşüb, bununla bağlı məlumatlar. Bu da həm də bu, niyə bax, hansı baxımdan önəmlidir? Həm Türkiyənin həssasiyyətləri, ümumiyyətlə, bu coğrafiya, həm də hal-hazırda dünya gündəmini məşğul edən bir məsələyə Türk Dövlətləri Təşkilatının aktiv reaksiyası. Bu baxımdan önəmlidir ki, bu Türk Dövlətləri Təşkilatının önümüzdəki dönəmdəki aktual məsələlərə münasibəti baxımdan önəmlidir. Digər tərəfdən Türkiyə Xarici İşlər Naziri Hakan Fidanın oradakı Türk Dövlətləri zirvəsindəki görüşlərinin birindəki çıxışında, Xarici İşlər Nazirlərinin görüşündəki çıxışında Şimali Kipir Türk Respublikasının yalnız buraxmamaq, ona gərəkli dəyəri və əhəmiyyəti vermək, onun da proseslərə daxil olmaq, daha fəal daxil olmaq istiqamətindəki açıqlamaları çağrısı bu məqamda bir başqa önəmli məqam olaraq qeyd edilə bilər. Digər tərəfdən alınan qərarlar içərisində siz 2023-cü ildə daha əvvəlki zirvədə alınan qərarlar içərisində Şuşanın Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı məsələni qeyd eləmişdiniz. Burada da Astananın finans mərkəzi elan edilməsi 2024-cü il, 2025-ci il isə İstanbulun finans mərkəzi elan edilməsi ilə bağlı qərarların alındığı bildirilir.
Bu çərçivədə diqqət edirsinizsə verilən mesajlarda həm siyasi mesajlar var, həm də iqtisadi sərmayə məsələsi ilə bağlı mesajlar var. Yenə lojistiklə və orta koridorla bağlı mesajların diqqəti cəlb elədiyini görürük. Bu da xüsusi bir məqamdır. Düşünürəm ki, Türk coğrafiyasının inkişaf etdirilməsi və ya Türk dünyasının inteqrasiyonu və Türk Devletleri Təşkilatının daha fəal olması, qlobal siyasətdəki özrünü daha aktiv rol oynaması üçün müxtəlif yeni formatların yaradılmasına ehtiyac var. Məsələn, Türk Devletleri Təşkilatı ilə Avrasiya İqtisadi Birliği arasında bir diyalog mexanizmasının, platformasının formalaşdırılması, əməkdaşlıq imkanlarının müzakirə edilməsi, məsələn, burada Qırğızıstanın fəal oynaya biləcəyini, bunun təşəbbüskarı ola biləcəyini qeyd eləmək mümkündür. Digər tərəfdən, bir başqa əhəmiyyətli format Şanxay Əməkdaşlıq Təşkilatı ilə regionda əhəmiyyətli bir rol olan Şanxay Əməkdaşlıq Təşkilatı ilə Türk Devletleri Təşkilatı arasında bir diyalog mexanizmasının, platformasının qurulması önəmlidir. Burada Kazakistan təşəbbüskar rolunu oynaya bilər. Azərbaycan da bilirsiniz, Türkiyədə bu proseslərdə maraqlıdır. Azərbaycan özü müşahidəçi üzvüdür Şanxay Əməkdaşlıq Təşkilatının. Bu maraqlı bir məqam ola bilər. Hətta Türkiyənin səhv eləmirəmsə, əgər zənnim məni yanıltmırsa, onun da Şanxayda bir müşahidəçilik statusu var. Bu format keçərlidir. Yenə digər tərəfdən Türkiyə xüsusən Orta Şərqdəki imkanlarını istifadə edərək Türk Devletleri Təşkilatı ilə Ərəb ölkələri arasında ki münasibətlərdə bir diyalog platformasının formalaşdırmasında xüsusi bir rol oynaya bilər. Xüsusən Türkiyə-Qətər münasibətlərinin dərinliyinə nəzər alsaq, Qətərin vasitəçiliyi ilə bunu etmək mümkün ola bilər. Digər tərəfdən ya da İslam Konferansı Təşkilatı, Türkiyə bunu mesela İslam Konferansı Təşkilatı ilə Türk Devletleri Təşkilatı arasındakı əməkdaşlıq formatı içərisində ortaya qoya bilər. Yenə bir başqa şey, Macaristanın təşəbbüskarının Avropa Birliyi ilə Türk Devletleri Təşkilatında bir diyalog mexanizmasının, bir əməkdaşlıq formatının, platformasının yaradılması çox effektiv ola bilər. Bütün bunlar hamısı Türk Devletleri Təşkilatının qlobal siyasətin müxtəlif regional aktorları ilə münasibətlərin inkişafına xidmət edə bilər. Yenə Azərbaycan qoşulmama hərəkatı ilə Türk Devletleri Təşkilatı arasında bu əməkdaşlıq formatı üçün bir platforma formalaşdıra bilər. Eyni zamanda BMT ilə Türk Devletleri Təşkilatı arasında bu cür formatın formalaşdırılması için de müxtəlif cəhdlər etmək olar. Aydındır, Nazim Bey. Mən düşünürəm ki, yəqin ki, əgər Macaristan Avropa Birliyi ilə Türk Devletleri Təşkilatı arasında bir bağlantı yaratmaq istəyirsə, yəqin ilk növbədə bir rəhbərlik səviyyəsində də özünün Avropa Birliyi ilə münasibətləri Orbanın yaxşı olmalıdır. İndi düzdür, Orban da əbədi oturmayıb hakimiyyətdə. Yox, mən bilirsiniz, biraz məsələyə Arzu xanım, biraz belə farklı baxıram. Bizim vaxtımız biraz sona çatır. Mən istəyirəm sizə sonuncu sualımı verim. Siz vurguladınız ki, Qəzza məsələsinə toxundunuz ki, bu sammitdə o məsələ qaldırılıb, yəni çağırış edilib, bəlkə bir mövqe qoyulsun, bir mövqe qoyulsun, Türk dünyasının bir mövqesi qoyulsun ortalığa. Azərbaycan, bilirəm ki, bilirik ki, daha doğrusu 2010-cu ildə Mavi Mərmərə dənizində baş verən insidentdən sonraki İsrail ilə Türkiyə arasında münasibətlərin bir qədər soyuqlaşması prosesi getməyə başladı və Azərbaycan İsrail dövləti ilə Türkiyənin münasibətlərin istiləşməsində bir xeyli rol oynadı, əhəmiyyətli dərəcədə bir rol oynadı. Bugün Türkiyədə antisemit dalğası getdikcə çoxalır, gərgin artır və İsrail ilə Türkiyə arasında da münasibətlər gərginləşib. Azərbaycan yenə də bu missiyanı öhdəsinə götürüb, iki dövlət arasında münasibətlərin istiləşməsinə bir vəsilə ola bilərmi? Bilirsiniz, buranın bir konjunktural məsələlər var. Qazza bunlardan biridir, ən əsas Fələstin məsələsi, ən əsas məsələlərdən biridir. Bu amma İsrail qədər əhəmiyyətli məsələ deyil. Yox, bu necə, burada Azərbaycanla Türkiyə arasında əslində müəyyən fərqliliklər var. Azərbaycan daha balanslı bir Fələstin məsələsinə münasibətdə də, İsraillə münasibətlərdə də daha balanslı bir xətt götürüb. Məsələn, tutaq ki, biz ola bildiyincə dövlət ciddiyyəti içərisində balans, daha balanslı bir xətt güdürük. Məsələn, tutaq ki, bizdə Fələstinin səfirliyi uzun illərdir, açıqdır. İsraillə münasibətlər o həssasiyyət səbəbi ilə gec quruldu. Ancaq İsrailin Qarabağ müharibəsindəki Azərbaycana verdiyi müəyyən texniki dəstəklər, çox böyük dəstək var idi. Bu dəstək özü bu çərçivədə Azərbaycanla İsrail münasibətlərinin nə xüsusi impuls verən məsələlərdən biridir. Digər tərəfdən, məsələn, hətta Azərbaycan İsrailə səfirlik
açma qərarı verəndə də bunu burada iki məqamı xüsusi diqqət göstərdi. Azərbaycan bu məsələlərdə ola bildiyincə balanslı dövlət ciddiyyətlə hərəkət etməyə çalışır. İranda bəzilərinin ortaya qoyduğu, rejimin ortaya qoyduğu kimi İsrail pərəst bir siyasi kurs görmür. Burada çox balanslı, ədalətli, diplomatik protokollara uyğun xərf var. Məsələn, təsəvvür edin ki, bunun bir-iki dənə həssasiyyətini deyim. Biraz vaxtımız tükənir, bəli. İran, İsraillə biz səfiri açanda, bu səfiriyi İsrailin istədiyi kimi və ya zaman-zaman digərlərinin tələbi, Qüdsü açmadıq. Biz bunu tələbi açdıq. Bu biz həssasiyyətimiz gözləyik. Qüdsü təkcə Trump elan elədi İsrailin paytaxtı, amma Konqres heç onu təsdiqləmədi. İkincisi, biz İsrailə səfiri açma qərarı ilə bərabər Fələstinədə bir xüsusi nümayəndəliyə çıxacağımızı bəyan elədik bu istiqamətdə. Bu da onu, biz burada balansı iş edirik. O ki, qaldı Azərbaycanın Türkiyə ilə Rusiya, İsrail arasındakı münasibətlərdə əməkdaşlıq məsələsi. Bu məsələdə Azərbaycan əslində ola bildiyincə məncə bu istiqamətdə səylərini göstərir. Bəzi səhətlər yəni ki, kapalı qapılar arasında gerçəkləşir. O baxımdan düşünürəm ki, bu daha əvvəlki böhranlarda da bu şəkildə müəyyən bir cəhətlər olmuşdu. Düşünürəm, bu cəhətlər önümüzdəki dönəmlərə davam edəcək, amma burada məsələnin mahiyyətini daha çox Qəzzənədəki hadisələr hərəkət edəcək. Bir də burada Türkiyənin mövqeyinin formalaşdırmasında məsələyə sadəcə bir tərəfdə baxmamaq lazımdır. Burada Türkiyənin bu qədər fəal davranmasında və ya Hamasla münasibətlərdə biraz daha Hamasla daha yaxın münasibətlər formalaşdırmasında bir strateji məqam daha var. Hamas'ı tamamən İranın qucağına buraxmaq istəməyişi də burada çox maraqlı bir şeydir. Çünki indi önümüzdəki dönəmdə bəlkə belə bir şey qarşımıza çıxacaq. Aydındır. Çox maraqlı bu ideya idi, amma biz çox təəssüf ki, vaxtımız bitdi. Bu ideyanı, bu fikri inkişaf etdirə bilmədik. Düşən növbəti verilişlərdə biz bu məqama toxunarıq. Bu bir yeni bir məsələ oldu mənim üçün də. Mən sizə təşəkkür edirəm. Vaxt ayırdınız, bizim verilişimizdə iştirak etdiniz və fikirlərinizi bizim izləyicilərimizlə bölüşdünüz. Mən izləyicilərə də təşəkkür edirəm ki, bizə vaxt ayırdılar. Biz bugün Aslında keçirilən və başa çatan Türk Dövlətlər Təşkilatının 10-cu yubiley sammiti barədə danışdıq. Mənim qonağım siyasi ekspert Nazim Cəfərsoy idi. Sağ olun.